Hər vaxtınız xeyir, hörmətli televiziya izləyiciləri. AXC TV nefrində bugünün xəbərlərini sizlərə mən Günel Elxan təqdim edəcəyəm. Beləliklə, keçid alaq xəbərlərə. Milli qəhrəman Mübariz İbrahimovun anadan olduğu Biləsuvar rayonunun Əliyabad kəndində tikilən ev müzeyinin açılışı olub. Mərasimdə Milli Məclisin üzvü, rayon icra hakimiyyətinin başçısı və rayon ictimaiyyətinin nümayəndələri iştirak edib. Mübariz İbrahimovun qardaşı oğlu Balacı Mübarizin 3 yaşının tamam olmasına təsadüf edən müzeyin açılışında lent qəhrəmanımızın atası Ağa Kərim İbrahimov tərəfindən kəsilib. Uca rayonunun Müsüstü kəndində Mercedes markalı mikroavtobus ilə Şabman markalı yük avtomobilinin toqquşması nəticəsində 2 nəfər dünyasını dəyişib. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri mikroavtobusda sıxılı vəziyyətdə qalan 2 nəfərin meydini deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq adiyyəti üzrə təhvil veriblər. İsveçin Erebro şəhərində təyyarənin qəzaya uğraması nəticəsində ölənlərin sayı açıqlanıb. Afton Bladet qəzetinin məlumatına əsasən, təyyarənin göyərtəsində olan pilot və 8 paraşütçü qəza nəticəsində həlak olub. İyulun 8-də 2 nəfər şəxsin Füzuli rayonunun işğaldan azad edilmiş ərazisində minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla müəyyən edilib ki, İyulun 8-də Füzuli rayon sakinləri 1976-cı il təvəllüdlü Nuriyev Nuru Aslanoğlu və 1982-ci il təvəllüdlü Həşimov Elnur Aydınoğlu rayonun işğaldan azad edilmiş aşağı Əbdürrəhmanlı kəndi istiqamətində piyada hərəkət edərkən minalanmış ərazidə piyada əleyhinə minaya düşüb. Nəticədə Nuru Nuriyev hadisə yerində vəfat edib, Elnur Həşimovun isə sol ayağı amputasiya edilib. Bakıda kişi həyat yoldaşını qətlə yetirib. Xəzər rayon prokurorluğundan verilən məlumata görə, hadisə iyulun 8-i saat 17 radələrində Xəzər rayonu Binə qəsəbəsi ərazisində baş verib. 1986-cı il təvəllüdlü Elnara Musayevanın qəsdən öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış ilkin araşdırmalarla müəyyən edilib ki, zərər çəkmişin əri 1980-ci il təvəllüdlü Yadigar Cəfərov ailə məişət münaqişəsi zəminində aralarında yaranmış mübahisə zamanı Elnara Musayevaya bıçaqla xəsarətlər yetirərək qəsdən öldürmüş, daha sonra həmin bıçaqla özünə xəsarət yetirmişdir. Yadigar Cəfərov 3 saylı klinik şəhər xəstəxanasına yerləşdirilib. Azərbaycanda hərbi jurnalistlərin sayı kifayət qədərdirmi? Cəbhə bölgəsi ilə işləyən jurnalistlər formalaşıbmı? Hərbi jurnalistika ilə bağlı hərbi təlimlər keçirilirmi? Bu suallara AXC TV-nin azad meydan verilişində Qarabağ veteranı ehtiyatda olan kapitan jurnalist Şöhrət Eyvazov aydınlıq gətirib. Verilişə ətraflı AXC TV-nin YouTube kanalında baxa bilərsiniz. Qırğızıstanın Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsinin Sərhəd Mühafizəsi Xidmətinin bir hərbiçisi Tacikistanla sərhəddə baş verən atışma nəticəsində həlak olub. Kabarın verdiyi məlumata görə bu barədə Sərhəd Mühafizəsi Xidmətindən bildiriblər.